biz seçimlerimizde səfi və düzü müəyyən eləyə biləcək həddə xəlq olunmamışıq. Biz belə yaranmamışıq ki, biz seçimimizdə özümüz təyin eləyə bilək ki, bu düzdür, bu səhvdir. Məsələn, indi qərb dünyası da bu düşüncədədirlər ki, ağlımız var, ağlımızla özümüz təyin eləyə bilərik. Amma İslam deyir, yox, ağıldan əlavə də vəhyə bağlanmış bir insan olmalıdır. Allah tərəfindən təyin olunmalıdır. Nə yaxşıdır, nə pisdir. Biz bəzən Allahla münasibətdə də yanılırıq münasibətimizdə. İstəyirik Allah bizim istəklərimizi həyata keçirdən bir Allah olsun. Yəni, mən hər nə istəsəm, o mənə versin. Nəyi istəməsəm, məndən uzaqlaşdırsın. Əgər belə bir münasibət olsa, onda Allaha çox istəyirik. Yox, əgər mən deyənləri həyata keçirtmirsə, artıq içimizdə görsən bir küskünlük yaranır ki, Allah niyə bu şeyləri vermir? Mən bu qədər dua eləmişəm, Qədir gecəsində, məsciddə, orada. Baxın, uşaq həyatda oynayır, görürsün, tərliyir, gər anasından bir sərin su istəyir ki, soyuq bir su verilsin. Ama anası vermir ona. Anası verməyəndə mümkündür o pis olsun ki, anam məni məhrum elədi. Mənə su vermir, mən indi ürəyim su istəyir. Ama versə, o sərin suyu içsə ki, onda xəstəlik yaranacaq, o uşaq böyüyəndə anasına deyəcək ki, mən uşaq idim, bilmirdim. Sən niyə verdin? Mən bilmirdim bu suyu içmək olmaz. Sən ki, böyüydün, sən niyə verirdin bəs? İnsan qiyamət günündə gedib bunları başa düşəcək. Ki, ilahi, mən bilmirdim. Sən nə yaxşı ki, bu şeyləri mənə verməmsən. Və inanın ki, bəzi şeylər var, Allah onu bizə versə, biz gedib qiyamətdə Allaha deyərik ki, ilahi, mən başa düşmürdüm, sən niyə verdin bunu mənə? Halbuki onu bəlkə də dünyada çox israrla istəmişik ki, ver, ver, dua eləmişik, neynəmişik ki, ver. Hədislərimizdə də var, qiyamət günü, o dualar ki, qəbul olmayıb bizim barəmizdə, ki, biz onu çox istəyirdik, Allaha həmd eləyəcək ki, nə yaxşı bunu qəbul eləməmsən.